Taksi fəaliyyəti ilə məşğul olan Ziyad Əhməzov dövlət yol polisindən şikayətçidir. O bildirir ki, Nizami rayon ərazisində Babək prospekti ilə hərəkət edərkən 90GP338 dövlət qeydiyyat nişanlı avtomobillə xidmət aparan yol patrul xidmətinin əməkdaşları onun maşını saxlayıb və özlərini təqdim etmədən ondan sənədlərini tələb ediblər. Ziyad Əhməzov bildirir ki, yol patrul xidmətinin bütün sonrakı hərəkətləri də qanuna zidd olub. Hadisə ilə bağlı Daxili İşlər Nazirliyinin 102 və 902 qaynar xətlərinə məlumat verən vətəndaş məsələyə hüquqi qiymətin verilməsini istəyir. 28 aprel 2019-cu il tarixdə saat təxminən 22:30 radələrində Babək prospekti ilə öz avtomobilimlə idarə edirdim, taksi fəaliyyəti ilə məşğulam. Sifariş gələndə mən telefona baxanda arxamdan da yol patrol xidməti avtomobili gəlirdi. Dövlət qeydiyyat nişanı 90YP338. Və mənə işarə elədi ki, avtomobili saxlamaq üçün mən də çəkdim avtomobili qırağa saxladım. İnspektor yaxınlaşanda özünü təqdim eləmədən sənədləri tələb elədi məndən və mən soruşdum ki, səbəb nədir sənədləri soruşmada. O bildirdi ki, telefondan istifadəyə görə. Mən qeyd elədim ki, bəs mən telefondan axı danışmamışam, mən sadəcə olaraq taksi fəaliyyəti ilə məşğulam, bura sifariş gəlir. Mən sifarişə baxırdım, mən telefondan danışmamışam. Dedim, yox, sənədi mən sürücülük vəsiqəsini istədim, mən təqdim elədim. Mənim sürücülük vəsiqəmi götürdü, yaxınlaşdı arxada öz avtopatrul maşınlarına. Həmin maşında da başqa bir inspektor da oturmuşdu, baş leytinant. Deməli, Məmmədov Elnur Çingizoğlu. Gördüm, yaxınlaşır mənə təzdən bu inspektor. Bəs qayıtdı ki, məndən tələb elədi ki, sizin içkiliyi yoxlamaq istəyirəm. Təklif elədi ki, bu da üfürüm. Mən üfürdüm, məndə orada içkiliyi çıxmadı. İçkiliyi çıxmayan halda bu yenidən qayıtdı avtopatrul maşınına. Qayıtdı, bir dəqiqə keçməmiş, bu yenidən yaxınlaşdı mənə. Mənə yaxınlaşandı, mən bu maşından çıxdım. Yaxınlaşdım, ikinci dəfədə mənə bir də dedi ki, bir də zəhmət olmasa, bir də üfürün bura, yoxlanışsın. Mən bir də ora yenə etiraz bildirmədim. İkinci dəfədə təkrar olaraq ora üfürdüm, yenə də ikinci dəfədə heç bir orada içkilik göstərilmədi. Bu məni dəvət elədi avtopatrul maşınına ki, bəs xahiş edirəm, zəhmət olmasa, buyurun maşına. Mən də əyləşdim, yaxınlaşdım maşına. Həmin bu baş leytinant Məmmədov Elnur Çingizoğlu bu səfər bu mənlə tələb elədi ki, üçüncü dəfə bu yol patrul avtomobilinin içindəki bəs bir də xahiş edilir, bir də təkrar yoxlar. Üçüncü dəfə maşının, mənim patrul maşının içində də orada müayinə elədilər, yenə də orada bunların o cihazları göstərmədi ki, mən içiliyəm. Və bu halda bunlar mənlə tələb elədilər ki, həkim müayinəsinə. Bunlar apardılar məni həkim müayinəsinə. Mən aparatdan etiraz edirəm. Bir aparatın biri, iki taysik aparat maşında müayinə olundum. Ondan mən etiraz elədim. İki dəfə mən o aparata üfürdüm. O aparatda heç bir şey tapa bilmədilər. Ondan sonra dəvət elədilər ki, həkim yanına. Mən də həkim müayinəsini qəbul elədim, gəldim. Həkim müayinəsində də yenə də bir aparat mənə təqdim edirlər. O aparatın bilmirəm nə sənədi var, nə lisenziyası var. Bundan da mən etiraz edirəm. Mən xahiş edirəm ki, mənim qanımdan analiz götürsünlər və məni təsdiq eləsinlər ki, içkili olmalı bu. İmtinasın qeydiyyəti? Qanından analiz götürsünlər. Məmmədov Elnur Çingizoğlu. Qan analizi götürsünlər, mənə təsdiq eləsinlər içkili olmalı. İçkiliyə görə qan analizinə ehtiyac yoxdur. Var, ehtiyac var. Niyə görə yerində protokol qeyd eləmədi, siz aparatdan əgər yoxladınızsa məni? Yox, yerində siz yoxladınız, niyə görə tərtib eləmədiniz protokol, aparmadınız cərimə meydançasına? Hə? Nəyə aparmadınız cərimə meydançasına? Yerində yoxladınız da məni, düzdür? Yerində ilkin müayənədir. Hə, yerində yoxladınız, yerində yoxladınız. Bəs hanı o kağızlar? Yerində müayinə elədiyiniz o hanı kağız? Yox, hanı? Haradadır avtopatrul maşında? Kitayska aparatla da, balaca kitayska aparatla. Üfürməkdən,
Onu siz deməklə dur. Onu qərar verildi. Yox, qandan alacaq götürsünlər. Göstərin də lisenziyanı. Göstərin lisenziyanı. Göstərin də. Bəs sizdəki aparatın lisenziyasını? Sizdəki aparatın da lisenziyasını. Hanı? Gələsi, o balacanı, balacanı, kitayski. Yox, kitayski. Xahiş eləm onun sürətini təqdim edin, deyilmə? Sürətini sizə təqdim edin. Yox ki, mənə ehtiyac var. Məhkəmədə inşallah görürsən də, onda bilər. Müraciət edirsiniz, hüquqovuzdur, araşdıralar. Yuxarı istansiyalara müraciət edəmək. Təkirsiniz, yaxşı edirsiniz. Təkir. Və siz niyə çəkirsiniz? Mən sizin imtinağınızı burada qeyd edilmək deyildim, başqa yox, mən bəli içkili döyürəm. Siz ondan məni təsdiqləyə bilməzsiniz. Mən deyirəm qanımdan götürün analiz. Niyə? O harda yazılıb? Harda yazılıb o? Yol hərəkəti qanunu oxumaq mənim borcumdur. Onu siz göstərin mənə, göstərin təqdim eləyir. Təqdim eləyir mənə yol hərəkəti haqqında qanunda o göstərilməyib. Haçan təqdim eləyəcəksən? Sizin yol hərəkəti haqqında qanun 37-ci maddəsinin 13-cü bəndinə əsasən sizin gəlib həkim müayinəsində... Yox, sözlə yoxdur, xahiş edirəm, belə göstərin də. Göstərin, deyirsiniz, amma göstərmirsiniz. Deyirsiniz, amma göstərmirsiniz. Deyirsiniz, göstərmirsiniz. Deyirsiniz, nə tər vəzifə borcunuz var? Xeyr, yol hərəkət... Xeyr, xeyr, elədir. Gedə bilərsiniz, yaşayacaq. Siz də özü təqdim edin, zəhmət olmasa. Deyirəm, təqdim elə, özü. Soruşuram da, deyirəm, təqdim elə, özü. Soruşa bilmərəm. Sizin kimisə üstündən qışqırma salayətiniz yoxdur. Soruşuram da, özünü təqdim eləsin. Məndən soruşdu, mən özümü təqdim eləsin. Siz də özü təqdim edin. Siz də özü təqdim edin, doktor. Siz təqdim eləmişdiniz. Eləməmişsiniz. Səhər gələndə o videonu qoşmamışdan qabaq, gələndə içəri... Özü təqdim eləyin, xahiş edirəm. Doktor Vüqar Sənədov. Çox güzəl. Başqa? Baxmaq olar Sənədə. Çıxmaq. Zəhmət olmasa, gəlin. Bir soruşuram, bir də. Zəhmət olmasa. Tabi olursunuz, gəlirsiniz, çıxırsınız çıxırsınız. Yanab sürüdür. Çıxıram, çıxıram. Doktor, bir dənə təqdim eləyin də Sənədə. Mən də görürüm, siz burada səlahiyyətli nümayəndə kimi. Ola bilər, oturmuşsunuz belə, amma o demək deyil ki, sənəd lazımdır göstərmək. Bura səhiyyə təşkilatıdır, hər halda gördüm içəri görəm bunu. Aydın başlayalım. Və biz bu həkim müayinəsindən çıxdıq, həkim otağından. Bunlar məni maşınımın yanına getməyi təmin eləmədilər, yol patrol əməkdaşlar. Və bunu bildirdilər ki, bizim sənlə işimiz burada qutardı. Sənə yaxşı yox. Bəs mən tələb elədim ki, məni gətirmişsiniz bura, yenidən məni təmin edin, mən gedməliyəm avtomobilimin yanında, mənim avtomobil açıq qalıb, mənə orada aid olan şəxsi əşyalarım var, qiymətli əşyalarım var mənim orada, maşın da açıq qalıb, orada şüşələri açıq, qapısı açıq, buna kim cavab verəcək? Mən getdim cərimə meydançasına, mənim maşınım gördüm açıq vəziyyətdə, qapıları açıq, şüşələri açıq, cərimə meydançasına gətirib evakuatordan qoyublar. Bu yol patrol əməkdaşları məni orada qoyub gedəndən sonra mən məcbur oldum 102 qaynar xəttinə zəng vurum. Və həmin o 102 qaynar xəttində mən bu iradlarımı bildirdim və oradan 102 qeydiyyatı aldı. Əlavə olaraq mənə bildirdilər ki, 902 xidmətinə də zəng vurum. Yəni Respublika Dövlət Yol Polisinə. Mən 102 xidmətinə zəng vurandan sonra əlavə olaraq 902 xidmətinə də zəng vurdum. Mən hadisənin səhərcisi günü Bakı şəhər Dövlət Yol Polisinə yaxınlaşdım növbətçi hissədən. Bəs maraqlandım ki, mənim işimlə bağlı haradadır. Mənə bildirdilər ki, 20-ci otaqda polis mayolu Xeyrullah Cəlilovdadır sizin iş. Mən yaxınlaşdım, müraciət elədim Xeyrullah müəllimə. Texniki pasportu təqdim elədim. Bildirdim ki, sürücülük vəsiqəmdə qalmışdı onlarda. Ki, bəs bu maşınla bağlı. O mənə göstərdi akt, həkim müayinəsi, ehtiraz. Mən orada da bildirdim ki, mən həkimdən
müayinədən etiraz eləməmişəm. Bəs mən soruşanda ki, protokol haradadır, mənə bildirdi ki, inspektorlar hələ protokolu tərtib eləməyiblər. Mən bildirdim ki, onlar qeyd edirəm ki, protokol yerində də tərtib olunmalıdır. İki gündən sonra yox. Mən tələb elədim ki, xahiş edirəm, mənim avtomobilimi cərimə meydançasından götürülməsinə görə mənə icazə versinlər. Buraxılış vərəqəsini mənə verdilər. Sadəcə olaraq, buraxılış vərəqəsində də möhür yox. Sadəcə olaraq, bir yazı ilə qeyd elədilər. Yaxınlaşdım mən cərimə meydançasına maşınımı götürmək üçün. Orada da mənə problem yaratdılar. 30 manat mənə evakuasiya xidməti üçün pul tələb elədilər. 5 manat cərimə meydançası üçün pul tələb elədilər. Xahiş edirəm, bu məsələ ilə bağlı cənab nazir Ramil Üsubova müraciət edirəm. Bunun obyektiv araşdırılması ilə bağlı mənə köməkliyi göstərilsin. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.